Zəfər Partiyasının ideoloji xətti sosial demokratiyadır və sosial demokratiyanın hədəfi də kapitalizmin səbəb olduğu bərabərsizlik və ədalətsizliyi minimum həddə salmaq, bunu tənzimləmək, demokratik quruluş çərçivəsində nizama salmaqdır. Və Milli Cəbhə Partiyası da əhalimizin sosial vəziyyətində də kifayət qədər ciddi problemlər var və bu demokratik quruluş çərçivəsində əhalinin sosial vəziyyətinin tənzimlənməsini, nizamlanmasını hədəf götürür Milli Cəbhə Partiyasının ideologiyası və Milli Cəbhə Partiyasının sosial demokratiya ideologiyasını əsas götürməsi bugünkü zamanda bu dövrün tələblərinə hesablanmış bir məsələdir eyni zamanda. Çünki güclü dövlət, güclü ordu və digər dövlətimizin qarşıya qoyduğu məqsədlərə çatmaq üçün əsas amillərdən biridir. Və sosiologiya, sosial demokratiya deyərkən bu təkcə insanların maddi vəziyyəti burada nəzərdə tutulmur. Burada eyni zamanda insanlarımızın bərtərəfli inkişafı, sosial cəhətlə yanaşı, eyni zamanda təhsil, peşə, ixtisas, bu sahələrdən ailə institutunun inkişafı və bütün bu məsələlərin kompleks şəklində nizama salınması sosial demokratiyanın tərkib hissəsi olaraq qəbul edilir. Və Milli Cəbhə Partiyasının indiyə qədər irəli sürdüyü bir çox təkliflər məhz bu sosial demokratiya ideologiyasının tərkib hissəsi kimi təqdim edilibdir. Və biz ona görə də bu ideologiyanı əsas götürərək insanlarımızı, bu sahədə ixtisaslaşmış şəxsləri və eyni zamanda vətəndaşlarımızı dəvət edirik və təklif edirik ki, sosial demokratiya yönündə hər hansı bir təklifləri, hər hansı bir layihələri olarsa, bunu hər hansı bir formada bizim partiyamıza çatdıra bilərlər və partiyamızın vasitəsi ilə ictimaiyyətin nəzərinə yetirə bilərlər. Hesab edirik ki, insanlarımızın sosial vəziyyətinin, sosial rifahının düzəlməsi, təhsil məsələsinin inkişaf etməsi, peşə və ixtisas məsələlərinin inkişaf etməsi, bu boşluqların aradan qaldırılması bizim vətəndaşımızın sosial cəhətdən zənginləşməsinə gətirib çıxardacaq və bu da eyni zamanda ailə institutunun tədris, təhsil məsələlərinin və digər bu açıq qalan məsələlərin, problemlərin həllinə səbəb olacaq ki, bu da eyni zamanda dövlətimizin dünya miqyasında daha da inkişaf etməsinə, daha da tanınmasına gətirib çıxardacaq.